Milli Məclisin həbsdə olan sabiq deputatı Rafael Cəbrayılov vəfat edib. Bu barədə onun yaxınları məlumat verib. O, Ədliyyə Nazirliyinin penitensiar xidmətinin müalicə müəssisəsində koronavirusdan dünyasını dəyişib. Qeyd edək ki, Milli Məclisin 3-cü, 4-cü və 5-ci çağırış deputatı olmuş Rafael Kamiloğlu Cəbrayılovun öz qulluq mövqeyindən istifadə edərək külli miqdarda ziyan vurmaqla dələduzluq törətməsi və digər faktlar üzrə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində cinayət işi başlanmaqla ibtidai istintaq aparılıb. Ona Cinayət Məcəlləsinin 178.3.2 külli miqdarda ziyan vurmaqla dələduzluq maddəsi ilə ittiham elan edilib və barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, zərər çəkmiş şəxslərdən biri məşhur iş adamı Şərurlu İsfəndiyar kimi tanınan İsfəndiyar Axundovdur.